Gəlin bir daha xəritəyə nəzər salaq. Fikrimcə, Rusiya tərəfi tranzit məsələsində olduqca maraqlıdır. Çünki bu həm siyasi, həm də iqtisadi baxımdan ciddi əhəmiyyət kəsb edir. Əgər onlar bu ərazidən keçirlərsə, sözsüz ki, bu yola onların nəzarəti mümkündür. Bu nəzarətin hansı səviyyədə olacağını bilmək vacib deyil. Sadəcə onu anlamalıyıq ki, bu mümkündür. Bu sözləri Ermənistan baş naziri Nikol Paşinyan İrəvanda Sülh Qovşağı adlı forumda çıxışı zamanı deyib. Baş nazirin həmin çıxışı Rusiya sərhəd qüvvələrinin Zəngəzur dəhlizinə nəzarətinin mümkünlüyünü istisna eləmir. Yəni Paşinyan deyir ki, dəhlizə nəzarət funksiyası Rusiya Federal Təhlükəsizlik Xidmətinə verilə bilər. Bir müddət əvvəl isə Ermənistan parlamentinin sədri Alen Simonyan Zəngəzur dəhlizi ilə bağlı sensasiya sayılacaq bəyanatla çıxış eləmişdi. Əgər nə vaxtsa imkan yaranarsa və ya iki ölkə arasında kommunikasiyalara nəzarətin başqa təşkilata verilməsi variantına qayıtmaq təklifi olarsa, o zaman bu məsələ müzakirə oluna bilər. Amma düşünmürəm ki, bu hansısa regional ölkə olacaq. Analitiklər bildirir ki, Ermənistan parlamentinin sədri bu açıqlamasında region ölkəsi olan Rusiyanı nəzərdə tuturdu. Xatırlatmaq yerinə düşər ki, Müstəqil Dövlətlər Birliyi Dövlət Başçıları Şurasının iclası çərçivəsində Rusiya Prezidenti Vladimir Putin, Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyanla ikitərəfli görüş keçirib. Putin onların hər biri ilə ayrı-ayrılığı üzbəüz danışdı. Üstəlik, Prezident onlarla təqribən yarım saat söhbət etdi. Yəqin ki, fikir mübadiləsi aparılırdı. Həm də Zəngəzur dəhlizi mövzusuna toxunuldu. Belə görünür, iki tərəfli danışıqlar zamanı Vladimir Putin Ermənistan baş nazirini kommunikasiyalara nəzarətin Rusiya tərəfindən həyata keçirilməsi məsələsində razı salıb. Bəs nə dəyişdi ki, Nikol Paşinyan geri addım atdı? Paşinyan bir zamanlar Rusiya ilə münasibətlərin Rusiya-Ukrayna savaşının nəticəsindən asılı olacağı ilə bağlı da bir fikirlər səsləndirmişdi. Məhz hazırki durumda bu savaşda təşəbbüs müəyyən qədər Rusiyanın tərəfində olduğundan Paşinyan həm də bu reallıqları hesab edir və görür ki, Rusiya nə qədər bölgədə zəifləsə də hələ tam şəkildə bölgədən çəkilməyib və onun Ermənistana təsir etmə imkanları qalmaqdadır və xüsusilə də iqtisadi sahədə münasibətlərin sürətli inkişafı və son 3 ildə bu əlaqələrin ticarət həcminin 6 dəfə artması Paşinyanın fikirlərinə təbii ki təsir edən amildir. Belə görünür, Rusiya Cənubi Qafqazda öz təsirini qorumağa, Ermənistan isə qonşusu ilə münasibətləri tamamilə pozmamağa çalışır.